Hayser, İsad, Gülisad. Burada Candar Məktəbinin yeni binası inşa ediləcək. Ümumiyyətlə, Marneul'da bu il 7 məktəb binası dikiləcək. Marneuli Bələdiyyəsində yeni məktəb binalarının tikintisi cari ildə başlayacaq. Yerli özündar etmə nümayəndələri bu binaların inşa olunacağı əraziləri nəzərdən keçirdilər. Marneuli Bələdiyyəsinin meri, Bələdiyyə Məclisinin sədri, yerli özündar etmə nümayəndələri və Təhsil Resurs Mərkəzinin müdiri 2019-cu ildə təmir ediləcək məktəbləri gözdən keçirdilər. Bu il Marneuli üçün tarixi ildir. Heç vaxt Marneuli'nin tarixində bu qədər məktəb tikilməmişdi, bu qədər məktəbdə təmir işləri görülməmişdi. Bu il biz 7 məktəbi yenidən inşa edəcəyik. 21 məktəbdə yenidən təmir işləri görüləcək. Təhsil bizim üçün prioritet bir məsələdir. Başnazir tərəfindən təhsil ən önəmli sahə olaraq adlandırıbdı və məhz gələcək Gürcüstanı daha təhsilli, daha savadlı gənclik inşa edəcək, gənclik tikəcək və biz bugün gələcək nəsil üçün daha yaxşı şəraitlər yaratmalıyıq ki, onlar yenilənmiş, yenidən təmir olunmuş, yeni inşa olunmuş məktəblərdə təhsil ala bilsinlər. Bilirsiniz ki, təhsil dövlətimizin prioritet istiqamətlərindən biridir. Tədris ili sona çatdıqdan sonra yeni məktəb binalarının tikintisi və təmiri başlayacaq. 21 məktəb təmir ediləcək və 7 yeni məktəb binası tikiləcək. Xatırladaq ki, Marneuli Bələdiyyəsində 2019-cu ildə 7 yeni məktəb tikiləcək və 21 məktəb təmir ediləcək. Biz ilk öncə bugün gələn qonaqlara təşəkkürümüzü bildiririk ki, 2019-cu ilin büdcəsinə bizim Candar Məktəbinin də yeni tikinti binasını salıblar. Hər halda çox bir yaxın bir zamanda, bir ay içərisində artıq yeni binanın tikilişi başlayacaqdır. Və mən öz adımdan, kollektivim adından, valideynlər adından, bütün kənd əhalisi adından çox minnətdarımı bildirirəm ki, dövlətimizə, Qanqiyobiya və bütün resurs centrə, ministres və hər bir əməyi keçən hər bir kəsə ki, bizim yeni bir dünya standartlarına uyğun bir yeni bir binada təhsilimizi davam etdirməyə, şagirdlərimizə gözəl təhsil verməyinə imkan yaradırlar. Rətəlinin uşaq bağçasından başqa Marneulinin bir neçə yerində bir neçə ilan faktları qeydə alınıb. Yayın isti günlərində bələdiyyə miqyası ilə ilanların çoxluq təşkil etdiyi faktlara tez-tez rast gəlinir. İlanların çoxalmasının qarşısını almaq məqsədi ilə Marneuli Bələdiyyəsinin meriyasında insan resursları olduğu kimi texniki materiallar da var. Bundan irəli gələrək fakt qeydə alındığı halında müvafiq tədbirlərin keçirilməsi üçün əhali yazılı şəkildə meriyaya müraciət edə bilər. Marneuli Bələdiyyəsinin meriyasının müvafiq xidməti tərəfindən ilanlardan qorunmaq məqsədi ilə bələdiyyə miqyası ilə 14 uşaq bağçasının ərazisində dərmanlama işlər aparılır. Bu il ilanlar çoxluq təşkil edir. Mayın 15-dən artıq uşaq bağçalarından və əhali tərəfindən bizə məlumatlar daxil olur. Biz bunun qarşısını almaq üçün uşaq bağçalarında və müxtəlif yerlərdə dərmanlama işləri aparırıq. Əlimizdə olan dərmanlar çox keyfiyyətlidir. 14 uşaq bağçasının ərazisi dərmanlanacaq. Ən çox müraciət Şulaver Şalmiyan inzibati birliklərindən olur. Bu il ilan sancmasının 5 faktı qeydə alınıb. Marneulinin Xəstəliklərə Nəzarət və İctimai Səhiyyə Mərkəzindən verilən açıqlamaya görə ilan sancmaları halında vaksinasiyanın keçirilməsi mütləqdir. Marneuli Bələdiyyəsinin meri tərəfindən əhalinin qəbulu bazar ertəsi deyil, artıq rəsmi olaraq həftədə 2 dəfə, 2-ci və 4-cü günləri olacaq. Zaur Darğallı bundan başqa bələdiyyə miqyası ilə əhali ilə səyyar görüşlər də keçirəcək. Nəzərinizə çatdırım ki, biz, mən seçki öncəsi də bildirdiyim kimi, əhaliyə xidmət etmək üçün, kəndlərimizdə olmaq üçün,
mövcud olan problemlerle yerinde tanış olmak için gelmişik. Bir çox layihalarımız var, bir çox işler planlaştırırıq ve bu işleri kontrol etmek için, idare etmek için, əhaliyle birbaşa ünsiyyatlı olmak için bize vaxt lazımdır. Bu etapta şəxsi qəbulum için, əhali meriyada qəbul için 2 gün ayırırıq. İkinci və dördüncü günleri saat səhər 10'dan 4'ə kimi muavinlerimle müxtəlif idarələrin rəhbərləriyle biz əhaliyi qəbul edəcəyik və onları narahat edən məsələləri, hansı ki bizim meriyanın iş formatına daxildir, bizim kompetensiyamıza daxildir, biz yerində həll edəcəyik və vaxtında həll edəcəyik. Başqa günləri əhaliyle olmaq istəyirik, kəndlərimizdə olmaq istəyirik, bir çox layihələr planlaşdırırıq, bir çox işlər görüləcək, bir çox şeylər dəyişəcək və biz bunun üçün gəlmişik ki, Marniulimizi daha da gözəl edək, daha da inkişaf etdirmiş edək. Marneuli şəhərinin mədəniyyət mərkəzində Başqa Gürcüstan Haradadır Gürcü Musiqisi Festivalının son mərhələsi sona çatdı. Festival çərçivəsində məşhur Gürcü müğənnilərinin çıxışı ilə qala konsert baş tutdu. Finalçılar müğənnilərlə bərabər bir neçə mahnı ifa etdilər. Qalib müsabiqəçilər prizlərlə mükafatlandırıldılar. Festivala Kve Mukartlı gubernatoru, Marneuli Bələdiyyəsinin meri, yerli özündəritmə nümayəndələri və maraqlanan şəxslər qatılmışdı. Qeyd edək ki, Marneuli Bələdiyyəsi sözü gedən festivala artıq 4-cü dəfədir ki, ev sahibliyi edir. Marneuli'de Gürcü musiqisini təbliğ edən Başqa Gürcüstan Haradadır adlı çox maraqlı festival keçirildi. Bu festivalda 16 bələdiyyənin gənci iştirak edirdi. Hər bir iştirakçıya uğurlar arzulayıram. Çünki onlar öz istedadlarını bugün sərgilədilər. Festival təşkilatçılarına da minnətdarlığımı bildirirəm. Onlar artık 4-cü dəfədir ki, bu festivalı Marneuli bələdiyyəsində təşkil edirlər. Çok sevindiricidir ki, Marneuli'de miqyaslı festival keçirilir. Artık diğer belediyeler de bu festivala katılırlar. Bize verilen məlumata göre festival beynəlxalq səviyyəli olacak. Başqa Gürcüstan Haradadır festivalın Marneuli'de keçirilmesi bizim için büyük şerefdir. Her bir iştirakçıya müvaffaqiyyətlər diləyirəm. Başqa Gürcüstan Haradadır festivalı Marneuli şəhərində artık 4-cü ildir keçirilir. Sevinirəm və fəxr edirəm ki, bu festival yüksək səviyyədə və ənənəvi şəkildə keçirilir. Bu festivala artık Gürcüstanın müxtəlif bölgələrindən bələdiyyələr qatılıb. Festivalın gələcəkdə daha da geniş keçirilməsinə çalışacağıq. Bizə dəstək olan hər bir kəsə öz dərin minnətdarlığımı bildirirəm. Marneuli şəhərinin mədəniyyət mərkəzində Maskı adlı tamaşa baş tutdu. Tamaşa erkən evliliyə və qadın haqlarının məhdudiyyətliliyinə toxunurdu. Spektakli izlənmək üçün Marneuli Bələdiyyəsinin meri Zaur Darğallı və yerli özündəri etmənin nümayəndələri qatılmışdı. Tamaşa Durugi 2019 müsabiqəsində təqdim edilib. Tamaşa jüri tərəfindən dəyərləndirilib. 24 iyun tarixində isə Mədəniyyət Mərkəzinin teatr truppası Maska tamaşası ilə Polşada Beynəlxalq Teatr Festivalına qatılacaq. Sevinirəm ki, bizim istedadlı gənclərimiz var. Hər birinə müvəffəqiyyətlər arzulayıram. Erkən evlilik haqqında çox danışmaq olar. Bu cəmiyyətimizdə ən böyük problemlərdən biridir. Biz bərabər şəkildə bu problemi həll etməliyik. Hər bir uşaq təhsil almalı və azad seçim etməlidir. Bu tamaşanın mövzusu müasir dövrümüzdə hələ də problem kimi aktuallığını qoruyan, həllini tapmayan ən böyük problemlərdən biri erkən evliliklə əlaqəlidir. Sevinirəm ki, tamaşaçı bu tamaşanı düzgün şəkildə qəbul edir. İnanıram ki, bizim teatr truppası qastrolda tamaşanı layiqincə təqdim edəcəklər. Teatr truppamız iyunun 22-sində Polşaya Qdansk şəhərinə yollanacaq. Bildiğiniz kimi Redix şirkəti Gürcüstanda hər il Durugi adlı müsabiqə keçirir. Biz de bu müsabiqədə Maska tamaşası ilə iştirak etdik. Jüri tərəfindən dəyərləndirildi. Nəticələr payızda məlum olacaq.